Azərbaycan Respublikası Şəhid Ailələrinin, Əlilərinin, Qazilərinin, İctimai Birliyinin üzvü Hacı xanım Fatıma xanım. Bu günləri biz mecidin önünə yığışmışıq, şəhid analarına bahəm, onları dəvət eləmişəm. Bu günləri biz Bərdiyə Yusuf ağanın ocağına gedirik. Onları şəhid analarına aparmağı özümə borc bildim ki, onları evdən çıxardım ki, onlar biraz ürəkləri genişlənsin. Bəli. Və hər dəqiqə mən şəhid anaların qarşısında baş əyməyə də hazıram. Onları hər yerə aparmağa da hazıram. Onları belə gəzdirmək üçün mən şəxsən özümə həm borc bilirəm, həm də özümə fəxr bilirəm ki, mən şəhid anlarından bir yerdəyim. Bu günlərin bizim yolumuz Bərdə şəhərinə. Allah razı olsun Hacı xanım. Allah sizdən kömək olsun inşallah. Allah sizdən də razı olsun. Elmədim, mədim. Çox sağ olun. Sizə də minnətdarlığımı bildirirəm. Ona görə ki, siz bizə çəkiliş edirsiniz, yayımlayırsınız. Borcumuzu. Çox sağ olun. Şəhid anaları siz də çox istəyir, çox sevirsiniz. Siz bizim sevimli kimisiniz. Allah razı olsun. Minnətdarım. Harbiden çəkiliş aparan bir gözəl bir evbaşı. Çox sağ olun. Minnətdarım sizə. Sən yuxumda görmüşəm, nətər görmüşsən. Deyirsən, ay Allah, nə gözəl idi. Sənin də ruhun bədəndən çıxıb, onun da ruhu gəlib. Getmişsiniz, görüşmüşsünüz. Sübh namazına az qalmış, sənin o hər günkü mələk göndərirsən, sənin ruhun özünə daxil olur. Bax, dünyamız budur. Hər şey həqiqətdir. Allah özü sizə səbir versin. Hamı zamin deyin çəkin. Allah bugündən sonra sizə dərd verməsin. Ağam Həzrət Abbas heç vaxt sindilazı bir də balam Layla ilə aşmasın. Biz şəxsən biz sizlə fəxr eləyirik şəhid anaları ilə. Siz bizim başımızın tacısınız. Siz bizim fəxrimizsiniz. Siz bizim ucalıqda dayanan bir varlıq dağımızsınız. Biz sizi elə bilirik. Həmçində sizin evlatlarınızı elə bilirik. Sizin evlatlarınız bizim başımızı ucu eləyib deyir. 44 günlük müharibədə qanından canından verir. 30 illik işğal altında qalan torpağı geri qaytarır. Qurban olum şəhidlərin tökülən qanına. Qurban olum onu dünyaya gətirən analara. Allah hamımızdan razı olsun. Allah heç vaxt sədət verməsin. Amin. Gözlərinizi heç vaxt ağlatmasın. Onlar İmam Hüseyin məqamındadır. Onlar xanım Fatimə Zəhra məqamındadır. Onlar xanım Fatimənin qucağındadır. Elə bilməyin ki, özünüzü xanım Fatiməyə Zəhra yerinə qoyun. Çünki onların o dünyada anası xanım Fatimədir. Onlara Laylanı xanım Fatimə çalır onlar. Onların bacıları xanım Zeynəbdir. Ona görə də fəxr eləyək belə olanlarla. Qurban olun şəhid anaları sizə mən. Sizin qarşınızda mən baş əyirəm. Sizin qarşınızda baş əyirəm. Ağıran saçlarınızdan öpürəm. Valla sizin üzünüzə baxa bilmirəm. And olsun. O saçlara baxanda ürəyim qan ağlayır. And olsun Allaha. Qurban olun sizin o baxan gözlərinizə. Dünyaya gətirən evladınızə. Allah sizin hamınızdan razı olsun. Mənim də əlimdən gələn budur ki, hərdən sizi çıxardım bax belə ziyarətlərə. Valla əlimdən ayrı bir şey gəlmir. Canım sizə qurban olsun. Sizdən fəxr yaşaqdır. Bu fəxrdir. Valla bizim üçün fəxrdir. Qurban olun sizə. Canım qurban olsun sizə. Allah sizi heç vaxt bir də evladlarınızdan yaralamasın. Sizin evladınız bütün xalqın evladıdır. Bütün xalqın evladıdır sizin evladınız. Sizdən fəxr eləyirik. Canım sizə qurban olsun. İnanın ki, başqa şeylər də əlimdən gəlsə, dünyada nə istəsəm onu ürəyim atlanar ki, mən sizin üçün eləyəm, hamı üçün eləyəm. Valla, and olsun Allaha. İnşallah fevral ayında gözəl bir ziyarətə bizim yolumuz düşəcəkdir. Onda da bir qurban aparacağım, orada kəsəcəm. Ancaq sizin üçün. Yəni, mənim qurbanım yoxdur, amma sizin üçün ancaq. Orada inşallah, bu sizin biraz köylünüz açılsın. Daimi sizi ziyarətlərdə inşallah eləsin. İnşallah. Allah sizdən razı olsun. Ölən Hüseyin, vay ay, məzlum ölən.
vay ay. Gül gül kefen Hüseyin vay ay. Başı öcda başında Şam'a giden Hüseyin vay. Şam'a giden Hüseyin vay ay. Senden sonra Hüseyin zayan. Senden sonra Hüseyin zayan. Rena geldim büküldüğü hükmü dişim rüleşker. Hemen üstte töküldüğü mezun ölen Hüseyin vay ay. Mezun ölen Hüseyin vay. Gülür gül kefen Hüseyin vay. Başı acıda ya başında Şam'a giden Hüseyin vay. Şam'a giden Hüseyin vay. Senden sonra Hüseyin canan. Rena geldim büküldüğü hükmü dişim röleşger. Hemen üstte döküldüğü talan direk ezber. Kıymem, kıymem yıkıldı. Mezun ölen Hüseyin vay. Mezun ölen Hüseyin vay. Yürür kefen Hüseyin vay. Başı cidaya başında Şam'a giden Hüseyin vay. Şam'a giden Hüseyin vay. Yola kadar Abbas yola kadar gelsin elim götürsün yol gör kolodur bana sekinene götürsün mezum ölen sen var mezum ölen sen var. Başı yadmasan sen Şam'ı yadmasan sen Hüseyin vay Şam'ı giden Hüseyin vay. Ne hasan sen? Bırak mühkem desin. Bırak mühkem desin. Onun sesini. Bunların ötesi Kırımda Küpen Hüseyin vay. Eyle fegayan Hüseyin vay. Mezun ölen Hüseyin vay. Mezun ölen Hüseyin vay. Gül gül kefen Hüseyin vay. Başı cida başında Şam'a giden Hüseyin vay. Şam'a giden Hüseyin vay. Seni yalvarım şehdim lay lay şehdim lay lay
Çemende güllerim solsa yine seni ağlarım. Ay şehdim lay lay, şehdim lay lay. Solan güllerim lay lay, gemli güllerim lay lay. Solan güllerim lay lay, ay susuzdan yanan dillerim lay lay. Şehdim lay, şehdim lay. Apardılar beni, koydular Mamsey'nin kucağına. Apardılar beni, koydular Mamsey'nin kucağına. Dedim ana, şehit olan benim ana. Ay Allah, güllerim soldu yana, bülbüllerim öldü yana. Beni ağlama ana ana, ben yatmışam kanı Fatime kucağında. Ana, ana, ana. Ay solanım lay lay, ay sızdan yananım lay lay. Ay şehidim lay, ay şehidim lay. Ay bağlay, ay bağlay. Dedim aşık ele birden gel. Ay şehidim lay lay, sen Allah falan. Evime birden gel, gel o melhemelerle kapı değinen. Şehidim ay, şehidim lay, şehidim lay. Yerim cennetti ana, ağlama ana. Yerim cennetti ana, sağımda Hüseyin'imdi ana. Solumda Ebülfezdi yana, mene layla çalanım Fatime'di ana. Şehidim lay, şehidim lay. Ay balay, ay balay. Solan güllerim lay lay, solan güllerim lay lay. Ay sudan ötür yanan Ali Esrarım lay lay. Uzadan deye ya Hüseyin, ya Hüseyin. Ay şehidim lay lay, ay balam lay lay. Şehitlerimizi gün cemaatine bir salam olsun. Allah. Yüce Allah'ım, sen de bizi kurtar. Bizi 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 de
Allah sizi buradan əli boş yola salmasın. Allah cəmi gələn bu şəhid analarıma səbir versin. Amin. Allah heç vaxt sizi ağlatmasın. Sizin evlatlarınız bizim de evladımızı, başımızın tacıdır. Onlar bizim fəxrimizdir, onlar bizim nurumuzdur. Onlar zirvəlikdə yatan bir evlatlarımızdır. Onlar ağam İmam Hüseynin qucağındadır. Xanım Fatiməyi Zəhranın laylası ilə yatıb dururlar. Öyle. Həməşə başınızı dik tutun şəhid analar, qurban olaram sizə. Seni yol verim, Ali Ehber'e nozağını gelin analarımız ziyaretini kabul eyle. Allah gelin analarıma səbir əta eyle günayen. Ellerini bu ziyaretten boş yola salma günayen. Ya Rabbim seni yol verim öz dərgahına, Ali Ehber'e nozağına, Xanım Zeynəbin analasına. Bir gün de yedi kardeşe kefen biçen Zeynəb'e. Bir günde yedi kardeşe kefen biçen Zeynep'e. Allah yedi kardeşe nece sabır verdin. Dedi ağlamayım neyleyim ya Rabbim. Yoksa Hüseyin'e kefen biçmeyim neyleyim. O günkü hanım Zeynep'e verdiğin sabırdan Allah cem gelen ana bacılarıma verdiğine yen. Şehitlerime rahmet eyle günler. Yerleri ya Rabbim uca məqamda eyle günler. Ya Rabbim şehitlerimi kanı Fatmiye Zehra uzağında eyle günler. İnandır kız günahım, şehit analarıma səbir ver günen. Allah buradan hele boş yola salma günan. Ya Rabbim sen özün bizim bu ziyareti kabul eyle. Allah bu ziyareti kabul olmuşlardan eyle günen. Elimiz açanda Allah kabul elə deyəndə bizə böyük bir mələk göndər günən. Bizim dualarımızı kabul eyləsin. Şəhid analarımı ziyarətini kabul eyləsin. Allah şəhid analarımı, gələn bacılarımı, gələn analarımı bu ziyarətdən əli boş yola salma ya Rəbbim. Ya Resulallah sən özün analarıma şəfayət eylə günəyən. Amin ya Rəbbim Allah. Amin ya Resulallah. Amin. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Şehitlerimizin gül cemalına bir salavat zikriye. Allahümme salli. Yusuf Ağa'nın özünün gül cemalına bir salavat zikriye. Allahümme salli. Kalbimizden, reyinizden kimler geçir? Onların ruhuna salavat zikriye. Allahümme salli. Yaman darıtmışam ana senin için. Yaman darıtmışam ana senin için. O yüzden elbette uçan için. Vay vay. Lay lay.
hamımız deyək. Lay lay çal ay ana, lay lay çal nənəyə, lay lay çal ay ana, lay lay çal mənəyə. Qurban olum sala, gələm yanına, səcdəyə yedim sarılım mən boynuna ya. Körpə kimi girəm şəhidin boynuna, lay lay çal ay ana, lay lay çal mənəyə. Lay lay çal ay ana, lay lay çal mənəyə. Şəhid sevənlər arzuya çatayar, şəhidlər qoyunda açılar bayar. O şəhidimə Allah ehtiyacım bayar. Lay lay çal ay ana, lay lay çal mənəyə. Lay lay çal ay ana, lay lay çal mənəyə. Ömrümü bəzərdin çələylər kimiyi, Ənvər quxusundan çiçəklər kimiyi. Yuxuma gir şəhidim mələylər. Xuda öz bildiri hörmətinə, Ağam İmam Hüseyin hörmətinə, sizin balalarınızı İmam Hüseyin əleyhissalama onunla məşhur eləsin. 72 şəhada ilə məşhur eləsin. Allah Teala cəmi hamısına rəhmət eləsin. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Və sizlərə sağlam ömür versin. O ömrü versin ki, sizin qalanlarınıza can sağlığı versin. Sizin qalan balalarınızı, nəvələrinizi Allah yarıtsın. Biz də sizlərə baxaq, fəxr edirik. Onsuz da biz sizdən fəxr edirik. Onsuz da biz sizdən fəxr edirik. Qalan ömrümüzü də baxaq, sizdən fəxr edirik. Cəddimiz Cənab-ı Peyğəmbər sizin ümidinizi heçə bax bu ocaqdan üzməsin. Allahın nəzəri üstünüzdə olsun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qalanlarınıza can sağlığı versin. Siz bu ziyarətgaha xoş gəlmişsiniz. Allah razı olsun. Çayımızı paylayalım. Sağ ol Ayazan, Allah kömək olsun. Haç xanım çox sağ olun, Allah razı olsun. Allah razı olsun sizdə. Bu günlərimiz şəhid anılarıyla gəldik Yusuf ağanın qəbrini ziyarət elədik. Bu günlərimiz şəhid anılarıyla bir yerdə olmağımdan çox fəxr edirəm ki, şəhid anılarıyla mən bir yerdəyəm. Oradan da gəldik Yusuf ağanın özünün evinə, evini ziyarət eləməyə. Allah ziyarətimizi qəbul eləsin. Amin. Allah sizi heç vaxt ağlatmasın gözlərinizi. Amin. Sizin evladınız bizim evladımızdır. Şəxsən biz siz analarla fəxr edirik. Siz bizim başımızın tacısınız. Allah sizdən razı olsun. Allah qəbul eləsin. Amin. Gəl.
Şamdan da bu da hansı? Ağanın öz kuruş kasıdır. Nerede kesildi? Şamdan da bu da hansı? Bu kadar gelmiş. Bu yakışık. Bu kadar gelmiş. Allah bizim ziyaretimizi kabul eylesin. Amin. Allah bütün şehitlere rahmet eylesin. Amin. Hədiyə eləmişlər. Hədiyə veriblər. Mən də bu Nurların adından veriblər. Mən də bu Nurların adından bunu da mən də Hacı xanımın biraz yaxın durunuz. Verirəm hədiyə. Çox sağ olun. Allah qəbul edəsin. Hamımıza kömək. Amin. Birim balama vermişəm. Orhan balam. Çox sağ olun. İndi anama da sevdim. O da ziyarətdə bu mənim mükafatımdır. Allah qəbul edəsin. Allah Qurani Kərimdə nəsib edir. Allah da hamımıza böyün qəbul. Zülfiyə xanım, mən sənə təşəkkür edirəm. Çox sağ olun. Allah razı olsun sizdən. Dünyanın ən gözəl neməti Qurani Kərimdir. Allah tərəfindən gələn Quran. Bundan böyük hədiyə heç nə ola bilməz. Siz bu günləri mənə elə bir müjdə, elə bir şey hədiyə verdiniz ki, bu dünya ilə bərabər olan bir şeydir. Çox sağ olun, təşəkkür edirəm sizə. Allah razı olsun. Mən də bunu nə qədər canında can var, oxuya sənə dua eləyərəm. İnşallah. Elə onun hörmətinə ayə çıxarım, bütün xalqımız Allah. Amin. Çox sağ olun. O yaralı qazilərimizə şəfa ətayın. Təbrik edirik, təbrik edirik. Allah razı olsun sizdə. Çox sağ olun, siz də mənə belə dəyər verdiyinizə görə mən də sizə təşəkkür eləm. Sağ olun, var olun, qurban olun sizə. Allah razı olsun sizdən. Çox sağ olun. Gəl. Bismillahirrahmanirrahim. Hörmətli qonaqlarımız, əziz şəhid analarımız, şəhid valideynləri, şəhid qardaşları, Allah sizin hamınıza səbir versin. Amin. Allah təala bütün şəhid qardaşlarımıza rəhmət eləsin. Allah təala ruhları şad eləsin. Allah onların ruhunu bizlərə duaçı eləsin inşallah. Sizin qarşınızda bütün Azərbaycan xalqı başlayır. Nəinki biz, hamımız başlayırız sizin qarşınızda. Siz belə bir oğullar, belə bir igidlər böyütmüşsünüz bizim xalqımız üçün, bizim vətənimiz üçün. Bu günlərin biz burada oturmuşuqsa, o oğlanların, o igidlərin hesabını oturmuşuq burada. Allah sizlərin başınızı həmişə ucu eləsin. Amin. Allah təala ziyarətinizi qəbul eləsin. Allah təaladan arzum budur, Allah təala yaları qardaşlarımıza, Allah təala şəfa versin. Amin. Allah təala o düşmən gülləsinin qabağında olan əsgər balalarımızı qorusun. Allah təala pənahında saxlasın. İnşallah bu sülhümüz, əmin-amanlığımız, bu zəfərimiz, bu qabiliyyətimiz daimi olsun inşallah. Amin. Allah sizi var eləsin. Allah köməyiniz olsun. Çox sağ olun. Allah razı olsun. Sağ olun. Allah sizi var eləsin. Allah sizi qorusun.